Axşamınız xeyir. Problemlərin həlli üçün başladığımız birgə yolun ilk addımındayıq. Əvvəlcə yol xəritəmiz haqqında 055 510 02 02 nömrəli telefon bələdçimiz olacaq. Bu nömrəyə WhatsApp vasitəsilə qarşılaşdığınız və işıqlandırılmasını istədiyiniz sosial problemləri mətn, səs yazısı və ya görüntü şəklində yollayırsınız. Hər bir mesajın qeydə alındığına əmin ola bilərsiniz. Beləliklə, başlayırıq. Yaxın dəqiqələr ərzində izləyəcəyiniz sosial problemlərə qısaca nəzər salaq. Soyuq qış günlərində belə ağcaqanadların əlindən dad edən Biləcəri sakinləri. 66 yaşlı Maral xala kirayə haqqını ödəyə bilmədiyi üçün problemə müraciət etdi. Vətən müharibəsi qazisinin sənəd problemi problemdə həll olundu. Karantin qaydalarını pozaraq özünə ad günü keçirən məktəb direktoru işdən azad edildi. Verilişimizin ilk şikayəti. Biləcəri qəsəbəsi Qabil Süleymanov küçəsində yerləşən sakinlər binanın zirzəməsində yığılıb qalan kanalizasiya sularından şikayətçidirlər. Qəsəbəsi Qabil Süleymanov küçəsi bina 44-də yaşayan sakinlərin problemləri başlarından aşır. 1978-ci ildə istifadəyə verilmiş bu 5 mərtəbəli binada indiyədək heç bir əsaslı təmir işi aparılmayıb. Binada 72 ailə yaşayır. Bir müddət əvvəl sakinlərin şikayəti əsasında Bakı Şəhər İcra Hakimiyyəti təkcə binanın dam hissəsini təmir edib. Və salam, sakinləri təmirdən başqa narahat edən digər mühüm məsələ binanın kanalizasiya xətlərinin pis vəziyyətdə olmasıdır. İstismar müddətini başa vurmuş kanalizasiya xətləri uzun illərdir ki, dəyişdirilməyib. Bu yüzdən mənzillərdən gələn sular binanın zirzəmsində aylarla yığılıb qalaraq ifunət qoxusu yaradır. 70 mənzilli binanın kanalizasiyası axır zirzəmiyə. Yəni, kanalizasiya qoşulmayıb da, belə deyək. Qoşulub, sadəcə olaraq bərbad olduğuna görə axıntı yoxdur. Hamısı padvalın içindədir. Bu padvaldan da keçib 46-cı bina padvalına. Gələn qonağın yanında biz açın deyirik, xəcalətliyik. İçəri girən deyir ki, bu nə üfünətdir? Qapını açmaq olmur. Bu padiyyəcilərin hamısının pəncərəsi il boyu açıq olur. Nəyə görə? İyiyə görə. Keçən il fevral ayında 14 gün mənim Azəristri təzizatım işləmədi. 2 dənə nəvəm körpə, and olsun Allaha, yəni ki, soyuqdan xəstələndilər bunlar. Oradan deməli o bizə qalxan şey xətt partlamışdı. O Azər Təhsilat İstilik İdarəsi ora girə bilmirdi ki, onu bərpa eləsin. Mən şəxsən o sudan, bəli, suyun şeyinə görə girə bilmirdilər ora. Sakinlər soyuq havalarda belə öz mənzillərində ağcaqanad əlindən otura bilmirlər. Xüsusilə pandemiyanın baş alıb getdiyi bir vaxtda bina dezinfeksiya olunmur, bir tərəfdən də bərbad halda olan kanalizasiya sisteminin fəaliyyətsizliyi onları bərk narahat edir. Pandemiyanın əlaqədar hamı bilirsiniz ki, də evdədir, bu müəyyən göstərişlər var, amma evdə oturmaq olmur, körpələri otuzdurmaq olmur. Yəni bu dekabr ayında evdə ağcaqanad olmağı nə deməkdir bu? Yəni biabırçılıq, xahiş edirik, aidiyyatlı qurumlar aradan qaldırsınlar. Bura fevralda da gəlsəniz, martda da gəlsəniz, yanvar ayının oğlan çağında da gəlsəniz, yerdə qar olanda burada ağcaqanad dərmanı. Biz ağcaqanad dərmanı yandırmamış, bu demək bu insanlar burada yata bilmir, inanın. Qapını açın, girin içəri, bir padiyəcə baxın. Ağcaqanadlar qız deyib, bütün aləmi adam, az qarşı adamı yesin. Birinci mərtəbədə yaşayıram, valla badvalda altı, sudur da, biz çətindir bizim üçün. Uşaq var, böyük var, nəmdir, bütün sudur. Xahiş eləyəm, bizə kömək eləsinlər. Sakinlərin ümidi tamamilə üzülüb. Onlar kanalizasiya probleminin kökündən həll olunmasını istəyirlər. Müraciət edirsən, gəlirlər bir dəfə, iki dəfə, beş dəqiqə, üç dəqiqə suyu çəkib gedirlər, deyirlər ki, təmir oldu, bərpa oldu. Adını belə qoyurlar yəni ki. Bu barədə biz çox təşkilatlara, neçə dəfələrlə müraciət eləmişik. Mənzil istismar sahəsinə, sonra Bakı Şəhər İcra Hakimiyyətinə, Binəqədi rayon İcra Hakimiyyətinə, sonra Azərsuya müraciət eləmişik. Azərsu Açıq Tipli Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi Anar Cəbrayılı ilə əlaqə saxladıq. Anar müəllim dedi ki, apardığı araşdırmalar nəticəsində problemin kökündən həlli ilə bağlı artıq ciddi tədbirlər planı həyata keçirilir. Biləcəri ilə də bağlı Binəqədi rayon su kanal idarəsinin baş mühəndisi Nemət müəllimə tapşırıq verilibdir. Nemət müəllim qəza briqadasının əraziyə yönəldibdir. İlkin olaraq araşdırılıb və həmin binanın zirzəmisindəki su və tullanıcı su xətlərində hər hansı qəzanın sıntının olduğu aşkarlanmayıbdır. Və orada da deməli zirzəmdən su çəkiləcək, bir daha təftiş olunacaq. Əgər bizim xətlərimizdə hər hansı bir problem varsa, bərpa olunub aradan qaldırılacaq və digər orada istiliyin xəttində və yaxud da ki, qurum sularının olması ilə bağlı hər hansı problem olarsa, aidiyyatı qurumlara da məlumat veriləcək. Beləliklə, Biləcəri Qabil Süleymanov küçəsi, bina 44-də yaşayan sakinlər ümid edirlər ki, kanalizasiya problemi kökündən həllini tapacaq və ərazidəki antisanitariya şəraitinə tezliklə son qoyulacaq.
Şikayetçilerimizden biri de Xocalı sakini Maral xaladır. Maral xala tənha qadındır. Müxbirimiz yaşayış yeri ilə bağlı problemi olan Maral xalanın qonağı olub. 66 yaşlı Maral xala artıq 7-8 ildir ki, Nizami rayonunda Elşən Süleymanov küçəsi 55, mənzil 29-da kiraya və tənha yaşayır. Yaşının bu çağında övlad qayğısı görmək əvəzinə maddi sıxıntılar və səhhətindəki problemlərlə mübarizə aparır. Elə bil ki, ürəyim gəldi, şah damar tutuldu, 85%. Belə pis vəziyyətdə. Həkim dedi ki, Maral xala, Neftçilər xəstəxanasında elətdi. Getdim kreditə girdim, uşaqlara dedim ki, mən girəcəm kreditə, az-az verəcəm də, neyiniyim, nənə qurum. Hə, gətdilər şah damarıma stent qoydular. İndi babatam, amma hər ay 130-120 manatı, o dava dərmanı atmasam, nənə qurban, elə bil ki, həmin ay ölərəm də, ta keçinərəm. Bax, indi fikirləşirəm, hələ almamışam bu ay pensiyanı. Gəlin gəlmişdi, dedim, kartı aparır, alıb gətirə. Fikirləşirəm, Allah, mən bu kirəni verəcəm, dava dərmanıma qalmayacaq, produktuma qalmayacaq. Bu illər ərzində onun yaşadığı mənzilin kirayə haqqını Nizami rayon icra hakimiyyətinin keçmiş icra başçısı ödəyib. Amma bir neçə aydır ki, Maral xala bu köməkdən məhrumdur. Bir o icra hakimiyyəti, bir də o biraz qabaqdan qardaşımın uşaqları, onlar da indi ta çatdımır da yekəli uşaqları. İnanırsan 200-300-ün var idi, onu da satdım, verdim kiriyə, nənə qurban. Bir zulümdən o 200 manatı verdiler. Mən dünyada yalanı xoşlamıram. Gəldim, onu da tez çağırdım. Dedim, ala bunu bala evyəsinə. Qoy yavaş yavaş görüm, hardan ələ keçirəm, neyinirəm. Gəlir, çığırır, eləyir. O da neyin, ev onundur. Mən nə deyə bilərəm, nə qurban. Maral xala çox çətinliklər yaşayıb. 1988-ci ildə Xankəndindən məcburi köşkün düşən qadın qohumları ilə birlikdə bir müddət Xocalıda, daha sonra Ağdamda yaşayıb. Oradan da Bakıya üst tutublar. Gətdilər, bizi töktülər Ağdamın qaraj qəbirsanlığına. Oradan da bizi gəldilər, avtobusdan Ağdamdan apardılar, yataqxanalar yerləşdirdilər. Oradan da Ağdam alınandan sonra gəldik Bakıya. Gəldik Bakıya, Bakıda yataqxanalara yerləşdirdilər. Ondan da sonra ta şey oldu da, demirəm, qardaşlarım da rəhmətə getdi, bacılarım da. Yaşının bu çağında şəkər, ürək xəstəliklərindən əziyyət çəkən ikinci qrup gözdən əlil Maral xalanın yeganə istəyi yaşadığı mənzilin kirayə haqqının ödənilməsi və yaxud yaşamaq üçün heç olmasa bir otaqlı mənzillə təmin olunmasıdır. Orada yer olmadı, nənə qurban, yerdə yatmaqdan uşaqlar üstümdən atlayırdı, məni bağışlayın. Tuvaletə gedirdi, gəlirdi. Tavada uşaq, hər gəlinin 2-3 uşağı var. Tav səs başıma xəstəyəm, mən özüm. Onun dərindən ta biraz qardaşım uşaqları zadarada. İndi onların da uşaqları yekəlif, hazırlığa gedirlər. Bilmirsən vəziyyət, bu gözü yumursan, nənə qurban, bu gözə işıq düşmür axı. Nizami rayon icra hakimiyyəti humanitar şöbənin müdiri Əli Axundov məcburi köçkün Maral Əliyevanı uzun illərdir tanıdıqlarını və hər zaman onun problemləri ilə yaxından maraqlandıqlarını dedi. O bildirdi ki, Maral Əliyevaya həmişə kömək olunub, onun yaşadığı mənzilin kirayə haqqı ödənilib, amma 3-4 aydır ki, bu mümkün deyil. Vəziyyət bir qədər çətinləşib, həm də qurumda bununla bağlı xüsusi fond fəaliyyət göstərmir. Əli Axundov söz verdi ki, yaxın gələcəkdə Maral xalaya yenidən dəstək olacaqlar. Bugün Maral xalanın həqiqətən böyük dəstəyə, qayğıya və diqqətə ehtiyacı var. Böyüklərə hörmət etmək bizim insanlıq borcumuzdur. Borcumuzu unutmayaq. Maral xalaya pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsinə yerləşdirilmək təklif olunsa da, o bundan imtina edib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən də Maral xalanın problemi ilə yaxından maraqlanacaqlarına söz verdilər. Bugün Vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızın xatirəsini hərə bir üsulla əbədiləşdirməyə çalışır. Belə şəxslərdən biri də Göradil sakini Mikayıl Abdullayevdir. Təəssüf ki, onun seçdiyi üsul qanunlar çərçivəsində olmayıb. Əvvəlcə sujeti izləyək, sonra bu məsələyə yenidən qayıdarıq.
Göradil qəsəbə sakini Mikayıl Abdullayevin sözlərinə görə, öz vəsaiti hesabına yaşadığı ünvanın magistral yolunda quraşdırdığı 12 lövhə söktürülüb. Həmin lövhələrdə 24 şəhidimizin fotosu əks olunub. Şikayətçinin məqsədi vətən uğrunda şəhid olan qəhrəmanlarımızı böyükdən kiçiyə hər kəsə tanıtmaq olub. Əhd elədi ailəmizdə ki, biz də şəhidlərin öz kəndimizdə şəhidlərin şəkillərini, plakatlarını, adlarını kəndimizdə yerləşdirəcək, əbədləşdirəcəyik. Onunla əlaqədar mən öz vəsaitimlə həmən o plakatları düzəltdirdim, həmən o plakatları öz balalarımla bir yerdə, onları burada quraşdırdıq. 4000 manata yaxın öz vəsaitimə həmən şəkilləri quraşdırmışdım, düzəltdirmişdim və gətirib burada yerləşdirmişdim. Mikayıl Abdullayev və ailə üzvləri Elcid ətrafda yaşayan sakinlər bu hadisədən çox təsirləniblər. Şəkil lövhələrin aqibəti necə olacaq təşəbbüskar Mikayıl Abdullayev özü də bilmir. Binəqədi İcra Hakimiyyətinin nümayəndəliyi var burada. Biz o təşəbbüsü burada görsədən də onlara da müraciət elədik ki, bəs mən istəyirəm burada şəhidlərimizin şəkillərini quraşdırmağa. Onlar dedilər ki, biz sizə dəstəyik. Amma rəsmi şəkildə eləyin. Mən də bildirdim onlar ki, buna mən nə rəsmi? Rəsmi şəkildə eləmək üçün mən bunları quraşdırması ilə siz də bizə kömək eləyin, yerli icra hakimiyyəti olduğunuz kimi bizə kömək eləyin, onu rəsmiləşdirək. Mikayıl Abdullayev qonşularla birlikdə qərara gəlib ki, şəkil lövhələr onlara qaytarıldıqdan sonra evlərinin hasarlarına bərkidilsin. Binəqədi icra hakimiyyətinin başçısının qəbulunda olmuşam, Elxan müəllimin yanında. Və ondan o şəkilləri geri istədim. Mənə dedi ki, əməkdaşlarımla əlaqə saxlayarsın. Bugün əlaqə saxladım və şəkilləri geri götürməyini tələb etdim onlardan. Onlar da mənə dedilər ki, birinci gün ondan məşğul olacaqlar. Və İlxan müəllim mənə bildirdi ki, ora siz harada ki qoymuşsunuz, şəkilləri quraşdırmışsınız. Ora dövlət torpağı olduğuna görə icazə yoxdur. Aparın öz hasarınıza istəyirsinizsə, öz evlərimizin hasarına quraşdırır. Mən də sözün açın, qonşularla hamımız bir yerdə dünən axşam bəzi qonşularla görüşdük, məsləhət elədik ki, yol qırağı kimin hasarı yola baxırsa, həmən şəkilləri hasarlarımıza bıraq. Baş vermiş bu hadisəyə münasibət öyrənmək üçün Binəqədi rayon icra hakimiyyətinə üz tutduq. Qurumun İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Leyla Quliyeva bildirdi ki, şəkil lövhələr qəsəbənin magistral yoluna öz başına quraşdırılıb. Tərəfimizdən vətəndaşa müvafiq izahat verilərək həmin lövhələrin yol kənarına quraşdırılması üçün aidiyyatlı qurumlardan icazə alınması tövsiyə edilmiş və onun da razılığı ilə lövhə magistral yol kənarından səliqəli şəkildə sökülmüş və vətəndaşa şəxsən təqdim edilmişdir. Və hətta biz ona belə bir əlavə etdik ki, o icazə alındıqdan sonra həmin lövhələri həmin öz yerinə yenidən quraşdıra bilər. Artıq qeyd olunduğu kimi, küçə lövhələrinin quraşdırılması müəyyən qanunla tənzimlənir. Lövhələrin hansı ali məqsədə qulluq etməsindən asılı olmayaraq, qanunlardan kənar çıxmaq olmaz. Şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsinə gəlincə, belə vətəndaş təşəbbüsləri təqdirə layiqdir. Gözəl niyyəti gözəl əmələ çevirmək üçün daha sadə və əlçatan vasitə var. Azərbaycan Respublikası Prezidentinin verdiyi fərmanla yaradılmış ərazi bütövlüyümüzün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fonduna yaşata müraciət etmək. Məhz bu fond vasitəsilə xeyriyyə işləri görmək olar. Yəqin ki, bundan sonra Mikayıl Abdullayev də bu üsuldan istifadəni daha məqsədə uyğun hesab edəcək. Vətən müharibəsi qazisi Səlim Abbasov isə sənəd problemi ilə bağlı bizə müraciət edib. O, sənədlərini düzgün ala bilmədiyi üçün haqqı çatan sığorta pulundan məhrum olduğunu bildirir. Könüllü döyüşçümüz Səlim Abbasov Suqovuşan və Hadrut uğrunda gedən döyüşlərdə ayağından və sol qolundan ağır yaralanıb. Füzulidə xəstəxanada ayağından və qolundan cərrahi əməliyyatı keçirən Səlim Abbasov daha sonra Göyçay rayon mərkəzi xəstəxanasına gətirilib. 10 gün müalicə olunduqdan sonra Şəmkir hərbi hospitalına gəlib və 45 günlük məzuniyyətə buraxılıb. Onun sənədləri düzgün olmadığından sığorta pulunu və birdəfəlik müavinəti ala bilmir. Mənə sığorta verilməli idi, birdəfəlik müavinət ödənilməli idi. Mənə həkim yolu göstərilməli idi ki, bu həkimdə sən almalısan, müalicə almalısan, üstün sarıqlarım dəyişilməlidir, baxılmalıdır, necə deyim, dərmanlarım, ağrılarım var, misal üçün.
onlar haqqında mənə kağız verməlidirlər. Resept yazdılar, həkimə gedəm, həkim də mənə resept yaza bilmir. Ki elə dərmandır ki, deyirəm ki, bax mən bu dərmanları qəbul etmişəm. Burada xəstəxana dərmanlarını. Deyir ki, axı bu dərmanları mən sənə burada necə yazım? Başa düşdün necə? Baxın, bu sənə özləri verir yazılma. Bu sənə özə havayı verməlidir. Bu sən yazmalı deyirik. Deyirəm ki, indi necə deyim? Göndərib sövdəyəm də mən kimə gedirəm? Kimə gedirəm? Deyir ki, kağızdan gəlinə sənəddən gedir. Amma sənəddən var da, axı bu sənəddə heç bir keçəri deyil. Ayağına iynələrini özü vurubdu. Ağrıyırdı bacım. Mənə odur ki, ancaq onu eləsinlər ki, sağalıb heç olmasa özünü idarə edə bilsin bacım. Bax, kastellərlə gəzir. Yoxdur da, bir şey eləyə bilmir. Ağrı tutanda, yəni, gecə, təzə vaxtları yəni, ağlayırdı. Gecə şey. Yadından çıxmır da, oradakı olan hadisələr yadından çıxmır bunu. Səlim sentyabrın 29-da cəbhəyə yollanıb və döyüş yolu 20 gün davam edib. Yaralanmasına çox heyfslənir. Vətənə sevgi onun canında və qanındadır. O günlər bir an belə olsun yadından çıxmır. Axıncı döyüşümüz Hadrutda oldu ki, Hadrutun axıncı dağı idi. Alıb keçirdik. Bu sadəcə, necə deyim, atışma bəlkə oldu. Birinci yüngü atışma başladı, sonra başladı ki, necə deyim, ağır arteriya. Bir gün, necə deyim sənə, atışma getirdik, başım qaldım, necə deyim, yaralarız da baxırdı, şəhidlərdə də kömək elədi, yaralar biraz kömək elədi. Və biz də yüngü biraz atışma, biz də silahın atışmasını bizə gəlir düşdü, biz tərəfə, biz olduğumuz mövqeydə. Üçün ondan sonra ayağım belə deyək də, yaralandı. Şuşallah, ki, necə deyim, yaxşı oldu, yəni, necə deyim, yəni, bitirmədim özümü, jüqızat üstündə, həmişə kimi üstündə hər şey olurdu mənim, necə. Çıxartdım, bağladım, sonra sadəcə bir dənə onda Allah yalvardım ki, ayağım qopmasın, necə deyim. Sonra sadəcə onda bir dənə ayağım bir dənə yüngül tərəf edə bildim ki, hiss edirəm. Yox, sağ olsun, uşaqlar çəkdilər, çıxartdılar. Gedib özü könüllü yazılmış. Çünki bunun qanındadır bu. Mən heç bilməmişdim mən. Heç bu müharibəyə gedəndə də mən xəbər tutmamışdım. Allahım da olsun. O bir də onda dedi ki, mama, yaxşı olacaq, gedib dəyib qayıdıram. Sən demə, elə gedən kimi də apardılar onu, dövüş bölgəsinə. Axşama yaxında belə deyək, 5-6 apardılar, əməliyyat elədilər. Axşam saat 12-1 apardılar mənə Göyçəyə. Getdim Göyçəyə, 10 gün orada müalicə aldım. 11-ci gün üçün mənə oradan volt elədilər, göndərdilər Şəmkirə. Getməliydim 230-a, göndərdilər hərbisiyə. Bir gecəyə çütü deyənə, qospitoloji qəbul eləmirdi. Bir gecəni orada keçirdim, səhəri gün Şəmkirə. Getdim Şəmkirdən, əlimiz alın rəngləndilər. Ayağımı indi rəngləməmiş də, kağız yazılmışdı, əlimdən rəngləndilər. Baxdılar, edilər, yazdılar, pozdular. Baş həkim var idi, bilmirəm adını. Amma dedim ki, indi mən neyiniyim? Dedi, etsin, bu sənə ətifi yazdır həkimə. Kim ki, mənə göndərmişdi rənglən, getdən baxsın sənə rənglən, çəkdir, gəl. Həkim yana gəldim, təzələmiş ki, həkim yana gəldim, mənim kağızımı yazdı. 45 gün məzuniyyət yazdı. Apardım bir palata var, apar bir otağa ver, füsyo. Dedim, mən neyim bu otağa ver, nasıl füsyo verdi. Bir dənə sarı kağız verdi mənə ki, yəni buradan çıxmışam, vəssalam. Sənədləri düzgün olmadığına görə özünə dava dərman ala bilmir. Sadəcə mənə yenə dərman verməliydilər, belə deyək də onunla. Bir də psixoloji də, füsyo, yüngü bu beləndisində. Getdim mənim, mülkə həkimə getdim mənədir ki, psixoloji. Heç üçün 3 dəqiqə mən həkimin yanında oldum, həkim mənədir ki, bu, necə deyim, psixoloji mənə dərman yazıram. Amma bunu sırf belə şeylərinə görə, buna özləri qarşılanmalıdır. Bunu mən sənə necə qarşılayım? Ha, mən sənə bunu yazmayayım. Axı, sənə qədərində verə bilməyəcək axı bunu. Mən sənə yazacağım, məsələn, bir paçka var, sənə verəcək yarım paçkanın yarısını, üçdə birini. Bunu sənə verməyəcək, bu sənə pulsuz verilməlidir. Tembol nəyin ki, verməyəcək pulma. Ev şəraitləri yaxşı olmadığı üçün Səlim Mərdəkanda bacısının evində qalır. Ailənin maddi imkanı Səlimin müalicəsinə, dava dərmanını almağa yetmir. Onun valideynləri pensiya ilə dolanırlar. Həkim deyir öz pulunuza, dərmanları deyir öz pulunuza, hamı da baha, çox bahalı dərmanlardır. Biz siz nə tərdimsə, siz rəngənə gedir, seyirəmə, Allah köməkləri olsun bu aparmışlar. Onlar yenə şeydir bilə, o qazi olduğuna görə, yəni yaralı olduğuna görə, uşağıma hörmət ediblər, yəni pul almayıblar. Bax, mənim deməyəm, kömək eləyən də olur, bax, beləncini. Səlimin anası Nazilə Abbasova oğlunun tezliklə sağılıb ayağa qalxmasını arzulayır. Mənə heç nə lazımdır, heç olmasa uşağıma nəyəsə kömək eləsinlər ki, ayağa dursun, iynə dərmanına, heç olmasa bir qrupa versinlər buna, yəni gələcək bir pensiyada da ala bilsin. Ayağımla bağlı deyib, 6 ay gipsdə qalmalıdır, sümük çatışmazlığı var deyənə, 3 santim. Elə bir ki, incir sümüydür. Bu sadəcə, necə deyim, o öz-özünü bərpa eləyən sümüydür deyirlər. 6 ay. İndi 6 ay əgər içində indi bir də geyəcəm ki, rənginə. Əgər 6 ay içində birləşməsə, 3 ayda qalacaq gipsdə qalmalıdır. Sinirciklərim ayağımın üstündə bir şey sinirəm. Bir də barmaqlarım var. Belənçə qatlanır, amma belənçə açılmır. Aça bilmirəm. Yani dedi ki, 9 aydan sonra da onlar özünü bərpa eləyəcək.
Səlim Novruzoğlu Abbasovun sənədlərinin qaydada olmaması ilə bağlı məruz qaldığı maneələrə aydınlıq gətirmək üçün Müdafiə Nazirliyinə müraciət etdik. Məlum oldu ki, anlaşılmazlıq olub və problem aydınlaşdırılıb. Səlim Abbasova sığorta pulunu almaq üçün Nəsimi rayon hərbi komissarlığına verdiyi arayış əsasında forma 9 təqdim ediblər. Həmin sənəd əsasında Səlim Abbasov ona düşən sığorta pulunu ala biləcək. Səlimin problemi də öz həllini tapıb. Bizdə olan məlumata görə artıq Nəsimi rayon icra hakimiyyətinin nümayəndələri də Səlimə baş çəkib. Onlar qazimizin səhhəti və maddi durumu ilə yaxından maraqlanacaqlarına söz veriblər. Və sonda, karantin qaydalarını pozaraq özünə ad günü keçirən 187 nömrəli məktəbin direktoru Nailə Məmmədovanı yəqin ki, tanımayan yoxdur. Direktor ölkəmizdə tətbiq edilən sərtləşdirilmiş karantin qaydalarını kobud şəkildə pozaraq özünə ad günü keçirmişdi. Və həmin görüntülər sosial şəbəkədə yayılandan hər kəs bu barədə danışırdı. Bu görüntülər bəs deyilmiş kimi, xanım direktorun başqa video görüntüləri də səhifələri necə deyərlər bəzədi. Bütün suallara Təhsil Nazirinin mətbuat xidmətinin rəhbəri Cəsarət Valihov son qoydu. Təhsil Nazirinin müvafiq əmri ilə Bakı şəhəri 187 nömrəli tam orta məktəbin direktoru Nailə Məmmədova ilə bağlanmış əmək müqaviləsinə 28 dekabrdan xitam verilib. Görünür, təkcə şagirdlərin deyil, bəzən məktəb direktorlarının da dərs almağa ehtiyacı olur. Bugünə problem bu qədər. Qaynar xəttimizi bir daha xatırladım. 055-510-0202. Bu nömrə işıqlandırıb həll etmək istədiyiniz problemlərinizi bölüşməyiniz üçündür. Həmçinin gördüyünüz maraqlı hadisələr, yanğın, qəza, qətillə bağlı da bu nömrəyə zəng edərək xəbər verə bilərsiniz. Eyni saatda yenidən problemdən həllinə qədər olan yolu birgə getmək ümidi ilə. Hələlik!